İndi isə təfərrüatıyla. Prezident İlham Əliyevin imzaladığı fərman və sərəncamlarla növbəti geniş miqyaslı sosial paket həyata keçirilir. Yeni sosial paket 1 milyon 900 min vətəndaşı əhatə edir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində bununla bağlı briefing keçirilib. Növbəti sosial paketin əhatə dairəsi və artımlarla bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov məlumat verib. Yanvarın 1-dən yaşa görə sosial müavinətin məbləği 220 manat, 1 yaşına dək uşağı olan az təminatlı ailələrə hər uşaq üçün 100 manat, uşağın anadan olmasına görə bir dəfəlik müavinət 500 manata çatdırılıb. 5-dən çox uşağı olan qadınlara hər uşağa görə müavinət 105 manata çatdırılıb. Yəni bu deməkdir ki, əgər bir ailədə 6 uşaq varsa, ana 630 manat müavinət alacaq. Ailə başçısını itirməyə görə müavinət 120 manata çatdırılır. 18 yaşına dək əlilliyi müəyyən edilmiş şəxslərə qulluq edənlərə prezidentin aylıq təqaüdü artırılaraq 100 manat müəyyən edilib. Prezidentin şəhid ailələri üçün aylıq təqaüdü, həmçinin əlilliyi olan şəxslərə yönələn həm müavinətlər, həm də təqaüdlər artırılıb. Müharibə 20 yanvar hərbi xidmət vəzifələrini yerinə yetirməklə və Çernobıl Atom Elektrik Stansiyasında hərbi xidmətlə əlaqədar əlilliyi müəyyən edilmiş şəxslər bu aydan təqaüdlərinə artımla alacaq. Şəhid ailələri üçün prezident təqaüdləri 600 manata çatdırılır. Bu təqaüdün artımı 2,5 dəfə olmuşdur. Müharibə əlilliyi olan şəxslər var. Dərəcələr üzrə baxsaq, təqaüdlərin məbləği müvafiq olaraq 500 manata, 400 manata və 330 manata çatdırılır. Böyük Vətən müharibəsi iştirakçılarına prezidentin aylıq təqaüdü isə 330 manata çatdırılıb. Əfqanistanda Sovet qoşunlarının tərkibində beynəlmiləl borcunu yerinə yetirərkən həlak olan, itkin düşmüş və məhkəmə qaydasında ölmüş elan edilən hərbi qulluqçuların ailələrinə verilən prezident təqaüdünün aylıq məbləği 600 manat müəyyən edilib. Radiasiya qəzası nəticəsində zərər çəkmiş şəxslərə hər il müalicə üçün 300 manat, dəfn üçün sosial müavinətin məbləği 500 manat müəyyən edilib. Orqanizmin funksiyalarının 81-100% pozulmasına görə əlilliyi müəyyən edilmiş şəxslərə 270 manat, orqanizmin funksiyalarının 61-80% pozulmasına görə əlilliyi müəyyən edilmiş şəxslərə 220 manat, orqanizmin funksiyalarının 31-60% pozulmasına görə əlilliyi müəyyən edilmiş şəxslərə 150 manat müəyyən edilib. Ümumi səbəblərdən orqanizmin funksiyalarının 81-100% pozulmasına görə gözdən əlilliyi müəyyən edilmiş şəxslərə verilən prezident təqaüdünün aylıq məbləği 300 manata çatdırılıb. Ümumi səbəblərdən əlilliyi olan şəxslərin sosial ödənişinin cəm məbləğinə biz baxsaq, biz görərik ki, müavinətə görə 270 manat, prezident təqaüdü 200 manat, qulluq edən şəxsə 100 manat, yəni ümumilikdə bu sosial ödəniş 570 manata qədər artırılır. Müharibə əlilliyi olan şəxslərdə bu məbləğ daha çox olacaq. Çünki burada müavinət 270 manat, prezident təqaüdü 500 manat, eyni zamanda qulluğa görə də 100 manat, yəni 870 manata qədər çatdırılacaqdır. Elmlər və fəlsəfə doktorlarına verilən prezident təqaüdü də artırılıb. Elmlər doktorları üçün təqaüd 500 manata, fəlsəfə doktorları üçün 300 manata çatdırılıb. Tələbələr də diqqətdən kənarda qalmayıb. Artım 150 min tələbə və doktorant əhatə edib. Magistratura səviyyəsində oxuyan tələbələrimizin biz təqaüdlərinə nəzər yetirsək, 195 manata qədər onlar artırılır və bakalavriyat səviyyəsində 175 manata qədər, orta ixtisas təhsil müəssisələrində 100 manata qədər. Burada əlbəttə ki, təqaüdlərin məbləğləri akademik göstəricilərə görə dəyişəcək. Peşə müəssisələrində də təhsil alan tələbələrin də təqaüdləri 100 manata qədər artırılır. Fəxri adlara layiq görülənlər də prezident təqaüdünü bu aydan artımla alacaq. Xalq fəxri adına görə təqaüd 200 manata, əməkçilər fəxri adına görə 150 manata çatdırılır. Bu müavinət təqaüdlərin əhatəsi genişdir. 660 min vətəndaşımızı əhatə edəcək. Maliyyə zərfi 310 milyon manata çatdırılır. Prezidentin fərdi təqaüdünün məbləği 1500 manat müəyyən edilib. Dövlət büdcəsindən maliyyələşən bir sıra təşkilatlarda çalışan işçilərin əmək haqları da orta hesabla 15% artırılıb. İqtisadçılar deyir ki, müavinətlərin və pensiyaların artırılması dünyada gedən qlobal inflyasiya prosesində sosial cəhətdən
həssas təbəqənin həyat səviyyəsinə müsbət təsir edəcək. Atılan bu addımlar bir daha Azərbaycan prezidentinin sosial yönümlü siyaset apardığını göstərir. Bütün bunlar əsas etibarilə bu vəsaitlərdən xüsusi asılı olan şəxslərə dəqiq ötürülür. Yəni hökumət ehtiyac meyarını və yaşayış minimumu artırmaqla da əhaliyə verdiyi, ailələrə verdiyi fərdi sosial müavinətləri də artırmış olur avtomatik olaraq. Bu vəsaitdə öz büdcələrində həddən artıq belə deyək də əhəmiyyətli olduğuna görə bu ödənişlər, bu artımlar onların həyat səviyyəsinə birbaşa təsir göstərəcək. Son 4 ildə maliyyə zərfi 370 milyon manatdan 1,3 milyard manata çatdırılıb. Müavinət ödənişi 280 milyon manatdan 830 milyona, təqaüdlər üzrə ödənişlər 90 milyondan 450 milyon manata çatdırılaraq 5 dəfəyə qədər artırılıb. Ümumilikdə 2023-cü ildə yeni sosial islahat paketi üzrə 1 milyon 900 min vətəndaşı əhatə edən sosial ödənişlərdən növbətə artımlar edilib və bunun üçün illik əlavə 750 milyon manat vəsait nəzərdə tutulub. Xatırladaq ki, Prezidentin 5 yanvar tarixində sosial islahat paketi ilə bağlı imzaladığı fərmana əsasən minimum əmək haqqı 15% artırılıb, minimum pensiya isə 280 manata çatdırılıb. Ağcəl Əsgərli, Ələkbər Baxşıyev, ATV Xəbər.